Bugün səhər saatlarında intihara cəhd hadisəsi olub. Bu haqda Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Belə ki, bir nəfər vətəndaş Bakı şəhərinin Nizami rayonu Rüstəm Rüstəmov küçəsində yerləşən 5 mərtəbəli yaşayış binasının 5-ci mərtəbəsinin eyvanına çıxaraq intihara cəhd edib. Bunu görən vətəndaşlar Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat veriblər. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin xilasediciləri gəlib. Xilasedicilər tərəfindən əməliyyat şəraiti qiymətləndirilir. Müəyyən olunub ki, 1987-ci il təvəllüdlü vətəndaş ilkin ehtimala əsasən şəxsi münasibətlər səbəbindən mənzilin eyvanına çıxaraq intihara cəhd edir. Yaranmış mürəkkəb vəziyyət xilas edicilər tərəfindən operativ təhlil edilərək intihara cəhd edən şəxslə ünsiyyət qurulub və davamlı psixoloji söhbət aparılıb. Bu müddət ərzində xilas edici qrup tərəfindən ərazidə xüsusi xilas etmə vasitələri, o cümlədən xilas etmə yastığı quraşdırılaraq müvafiq təhlükəsizlik tədbirləri görülüb. Vətəndaşla aparılan psixoloji söhbətlər nəticə verilmədiyindən xilas edicilər intihara cəhd edən şəxs hiss etmədən astaca mənzilə daxil olaraq anidən vətəndaşı tutub onun intihara cəhdinin qarşısını alıblar.